Prezident Müzəffər Ali Başkomandan İlham Əliyevin rəhbərliyi ordumuzun möhtəşəm zəfərlə başa vurduğu vətən müharibəsinin iştirakçılarının yüksək qayğı olaraq dövlət başçısının yeni sərəncamı ilə onları yeni ildən müharibə veteranı adı və Azərbaycan Respublikasının müharibə veteranı vəsiqəsi veriləcək. Aidiyyəti qurumlar tərəfindən bu status verildikdən sonra Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən onlara proaktiv qaydada Prezidentin aylıq təqaüdü təyin ediləcək. Bu barədə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi məlumat yayıb. Bildirilib ki, ölkəmizdə başlanan yeni sosial islahatlar paketi çərçivəsində reallaşan bu tədbir vətən müharibəsinin iştirakçılarına dəstək məqsədi daşıyır. Müharibə veteranı adı və vəsiqəsi 2020-ci il sentyabrın 27-sindən noyabrın 10-una dək olan dövrdə ərzində Azərbaycan Respublikasının ərazi bütövlüyü uğrunda döyüş əməliyyatlarında iştirak etmiş şəxslərə veriləcək. Həmin şəxslərin siyasi xidmət keçdikləri aidiyyəti qurumlar tərəfindən müəyyən ediləcək və Azərbaycan Respublikasının Nazirlər Kabineti ilə razılaşdırılacaq. Sərəncama əsasən aidiyyəti qurumlar razılaşdırılmış siyahı nəzərə alınmaqla müharibə veteranı adı və vəsiqəsini verəcək həmin şəxslər haqqında məlumatları Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Zəfər Alt Sisteminə daxil edəcək. Nazirlik müharibə veteranı adı və vəsiqəsi verilmiş və Zəfər Alt Sisteminə daxil edilmiş şəxsləri 2022-ci il 1 yanvarından Azərbaycan Respublikası Prezidentinin aylıq təqaüdünü təyin edəcək təqaüd məbləği 80 manatdır.